Günün ən mühüm hadisələrinin təqdimatından ATV Xəbərin əsas buraxılışının efir vaxtıdır. Hoş gördük. Prezident İlham Əliyev İslam Əməkdaşlıq Təşkilatının baş katibi Hüseyn İbrahim Tahanı qəbul edib. Dövlət başçısı Azərbaycanın ərazi bütövlüyünə və suverenliyinə göstərdiyi dəstəyə görə İslam Əməkdaşlıq Təşkilatına, İslam həmrəyliyinə görə təşkilatın üzv dövlətlərinə təşəkkürünü bildirib. Vurğulayıb ki, iki ay əvvəl Azərbaycan öz suverenliyini tam şəkildə bərpa edib. Qarabağ münaqişəsi artıq tarixdə qalıb. Azərbaycanın da daim İslam həmrəyliyi prinsipinə sadiq olduğunu deyən Prezident İlham Əliyev ölkəmizin təşkilatın fəaliyyətini dəstəklədiyini, o cümlədən quruma könüllü maliyyə ianələrini bundan sonra da davam etdirəcəyini qeyd edib. Azərbaycanın qoşulmama hərəkatına 4 illik uğurlu sədrliyindən danışan dövlət başçısı bu günlərdə Bakıda dekolonizasiya mövzusuna həsr olunan mötəbər tədbirlərin keçirildiyini, ölkəmizin bu prosesə öz dəstəyini verdiyini qeyd edərək İslam Əməkdaşlıq Təşkilatına üzv dövlətlərin də tarixən müstəmləkəçilikdən əziyyət çəkdiyini, bu mövzunun təşkilatın gündəliyində saxlanmasının vacibliyini vurğulayıb. Təşkilatın fəaliyyətinin dəstəklənməsini Azərbaycanın könüllü maliyyə ianələrini çox yüksək qiymətləndirən baş katib bunun qurum üçün vacib olduğunu qeyd edib. Azərbaycanla Ermənistan arasında sülh müqaviləsinin imzalanması üçün artıq hər hansı əngəl yoxdur. Ölkəmiz regional sülh gündəliyini dəstəkləyir. Sülh müqaviləsi və iki ölkə arasında münasibətlərin normallaşdırılması üçün Ermənistanla dialoqa hazırdır. Prezident İlham Əliyev Böyük Britaniya və Şimali İrlandiya Birləşmiş Krallığının Xarici İşlər Birliyi Ölkələri və İnkişaf Ofisində parlamentlə əlaqələr üzrə dövlət katibinin müavini, Avropa və Şimali Amerika üzrə dövlət naziri Leo Dakerti ilə söhbət zamanı belə deyib. Dövlət başçısı qonağın təmsil etdiyi ölkə ilə iqtisadi əlaqələrin enerji sahəsində əməkdaşlıqdan başladığını, BP şirkəti ilə uzun illər səmərəli və qarşılıqlı etimada əsaslanan iş birliyinin həyata keçirildiyini qeyd edib. Qonaq vurğulayıb ki, Azərbaycan yalnız Avropanın mühüm enerji təchizatçısı deyil, həm də Cənubi Qafqazın vacib məsuliyyətli ölkəsidir. Azərbaycansız Avropada sülh və təhlükəsizlik olmazdı. Prezident İlham Əliyev Mərkəzi Asiya ölkələrinin iqtisadiyyatları üçün BMT-nin xüsusi proqramı SPEKA həftəsi çərçivəsində Azərbaycanın xüsusi təşəbbüsü ilə keçirilən SPEKA ölkələrinin sərgisi dayanıqlı inkişaf üçün regional əməkdaşlıq adlı sərginin açılışında iştirak edib. Bununla bağlı materialımız efirə hazırlanır. Bir qədər sonra onu sizin diqqətinizə çatdıracağıq. Ermənistan, Azərbaycanla danışıqlara hazırdır. Bu barədə Ermənistan Xarici İşlər Nazirliyindən bildirilib. Qeyd olunub ki, rəsmi İrəvan Ermənistanın Azərbaycanla münasibətlərin nizamlanması və Cənubi Qafqazda sülh və sabitliyin bərqərar olması naminə səy göstərmək üçün siyasi iradəsini bir daha təsdiq edir. Bildirilib ki, münasibətlərin tənzimlənməsi üçün noyabrın 21-də Azərbaycana sülh müqaviləsi ilə bağlı 6-cı versiya təhvil verilib. Danışıqlar prosesinin dalana dirənməməsi və regionda davamlı sülhə nail olmaq üçün Ermənistan sazişlə bağlı öz müşahidələrini Azərbaycana çatdırıb. Eyni zamanda qurum danışıqlar zamanı İrəvanın əsas götürəcəyi bir neçə prinsip açıqlayıb. Bu ölkələrin qarşılıqlı şəkildə bir-birinin ərazi bütövlüyünün tanınması, Almata bəyannaməsi və ən son Sovet xəritələri əsasında delimitasiya prosesinin gələcəkdə həyata keçirilməsi, ölkələrin suverenliyinə hörmət əsasında regional kommunikasiyaların açılmasıdır. Bundan başqa Ermənistan Xarici İşlər Nazirliyindən bildirilib ki, Azərbaycan Xarici İşlər Nazirliyinin sərhəddə görüş keçirmək barədə 21 noyabr tarixli təklifinə cavab olaraq iki ölkənin dövlət sərhəddində demarkasiya komissiyalarının iclasını keçirməyi təklif edib. Avropa Şurası Parlament Assambleyasının Azərbaycan üzrə məruzəçisi ötən gün Bakıda səfərdə olarkən minalardan zərər çəkən şəxslərlə görüşdən son anda imtina edib. Bununla bağlı mina qurbanları, onların ailə üzvləri və Azərbaycan vətəndaş cəmiyyəti təmsilçiləri Assambleya prezidenti Tini Koksa açıq məktub ünvanlayıb. 44 günlük vətən müharibəsindən sonra Ermənistanın Laçın yolu ilə minalar daşıyaraq ərazilərimizdə bastırmasına göz yuman, hətta qızğın müdafiə edənlərdən biri də Avropa Şurası Parlament Assambleyasının Azərbaycan üzrə məruzəçisi Liz Kristofferson idi. Təşkilatın prezidentinə ünvanlanan açıq məktubda deyilir ki, mina terroru nəticəsində zərər çəkən şəxslərlə, onların ailə üzvləri ilə görüşlərdən imtina edilməsi bu təşkilatın dəyərlərinin ələ salınması deməkdir. Aşpa nümayəndələrinin bu davranışı Ermənistan mina terrorundan birbaşa dəstək olmaqla iyrənç hərəkətdir. Bizim müraciətimizdən sonra da Avropa Şurası Parlamentlər Assambleyasının prezidenti kimi
buna susacaksınızsa daha insan hüquq ve azadlıklarından danışmak mənəvi haqqınız olmamalıdır. 2020-ci ilin noyabr ayından bu ilin sentyabr ayına kimi ərazilərimizdə 500 mindən çox əlavə mina bastırılıb. Bugün Azərbaycan dünyada mina probleminden en çok zərər çeken 5 ölkədən biridir. Buna baxmayaraq, ötən dövrdə Avropa Şurası Parlament Assambleyası bir dəfə də olsun Ermənistana Azərbaycan torpaqlarından hərbi birləşmələrini geri çəkməyə, mina xəritələrini təhvil verməklə bağlı çağırış etmədi. Aşbanın tam əksinə ayrı seçkilik etdiyini, Ermənistana gedir, orada dırnağarası qaşqın köşkünləri qəbul edir, gözərər səhmişdir onlar, onları qəbul edir, dinləyir. Amma Azərbaycana gələndə yenə də 30 ildə olduğu kimi ikili standartla yanaşdılar. Şolan azdırılmış ərazilərində mina təmizləmə əməliyyatları zamanı mina partlaması nəticəsində hər iki gözümdə görmə qabiliyyətini itirmişəm və sağ qolumun 1/3 hissəsi amputasiya olunub. Bugün beynəlxalq humanitar təşkilatlar azərbaycanlı mina terrorundan faciə çəkmiş insanlarla maraqlanmırlar. Qeyd edək ki, 2020-ci ilin noyabr ayından bugünədək 337 vətəndaşımız minalardan zərər çəkib. Onlardan 65-i həyatını itirib. Ülkər Əliyeva, Əli Ələkbərov, Məhəmməd Hacızadə, ATV Xəbər. Bugünə dək demokratiya və insan hüquqları kimi dəyərlərdən digər ölkələrə təsir və təzyiq vasitəsi kimi istifadə edən Amerika Birləşmiş Ştatları həmin ölkələrdə öz maraqları naminə müxtəlif dövlət və qeyri-hökumət təşkilatlarından istifadə edir. Adətən, Birləşmiş Ştatlar Dövlət Departamenti və Mərkəzi Kəşfiyyat İdarəsinin sifarişlərini yerinə yetirən bu kimi təşkilatlar maraqları olan ölkələrdə siyasi proseslərə açıq müdaxilə edir, hakimiyyət çevrilişlərinə dəstək göstərir. Əməkdaşımız Pərvin Muradzadə Birləşmiş Ştatların Beynəlxalq İnkişaf Agentliyinin qaranlıq fəaliyyətindən danışır. USAID, NED, Friedrich Naumann, Marshall, IREX və digər bu kimi qurumlar Amerika Birləşmiş Ştatlarının digər ölkələrdəki təxribat maşınlarıdır. Onların fəaliyyətinə nəzər salmaq kifayət edir ki, bunu görəsən. Beynəlxalq İnkişaf Agentliyi, yəni USAID də daxil olmaqla, bu təşkilatlar yardım adı altında müxtəlif ölkələrin daxili işlərinə açıq şəkildə müdaxilə edir, müxalif qrupları dəstəkləyərək siyasi qarşıdurmalar yaradır, inqilab ssenariləri, hakimiyyət çevrilişləri hazırlayır. Elə ötən ay Gürcüstan Dövlət Təhlükəsizlik Xidmətinin USAID-i ifşa edən rəsmi açıqlamasında agentlik Gürcüstanda inqilabi proseslərin planlaşdırılmasında ittiham edildi. Belə ki, USAID Tbilisi-də bəzi dırnaqarası yerli qəhetələrlə birgə dövlət çevrilişi hazırlamağın metodlarına dair təlim keçirib. Elə USAID üzərindən də Amerika Birləşmiş Ştatlarının müxtəlif cəmiyyətlərə, dövlətlərə yardım kampaniyası əslində qalsa rejimlərə təsir kampaniyasıdır və yaxud da ki, Amerika Birləşmiş Ştatlarının nəzarəti altında olacaq rejimlərin formalaşdırılması kampaniyasıdır. Xüsusilə də post-sovet ölkələrində Amerika Birləşmiş Ştatları öz nəzarətində olan siyasi rejimlərin formalaşdırılmasında maraqlıdır ki, onların vasitəsilə özünün geosiyasi ambisiyalarını həyata keçirsinlər. USAID kimi təşkilatlar verilən sifarişləri rahat şəkildə həyata keçirmək məqsədi ilə ölkələrdə parçalanmış cəmiyyətlər yaradır. Yəni, Amerika Birləşmiş Ştatlarının Beynəlxalq İnkişaf Agentliyi fəaliyyət göstərdiyi ölkələrdə təkcə müxalif qrupları yox, eləcə də milli düşüncəyə zidd olan, cəmiyyətin harmoniyasını pozan bütün marginal qrupları da himayə edir. Həmçinin agentlik Amerika Birləşmiş Ştatlarının siyasətinə boyun əyməyən dövlətlərin vətəndaş cəmiyyəti institutlarını qrantlarla ələ alır. Məsələn, Azərbaycanda tutaq ki, radikal feminizmin belə deyək ki, təşkilatlanmasında iştirak edirlər. Radikal feministlərin nümayəndələri həm də siyasi proseslərə müdaxil edirlər. 2020-ci ildə Azərbaycan Vətən Müharibəsi aparanda bizim radikal feministlər, o dırnaqarası bizim deyirik, onlar Paşinyanın həyat yoldaşı Anna Akopyanın avanturist kampaniyasına qatırlar. Güya ki, ermənilər sülh istəyirlər, Azərbaycansa güya ki, bu sülhdən qaçır. Belə bir kampaniya keçirirdi. Onların içərisində 87 nəfər o dırnaqarası Azərbaycan da imzası göründü. Təşkilatın rəhbəri Samantha Power da qatı erməniperəst mövqeyi ilə seçilir. Power vaxtı ilə Obama administrasiyasında qondarma erməni soyqırımının tanınması üçün səy göstərib. Samantha Power eyni zamanda deməli, beynəlxalq o çirkli pul yulmasında iştirak edən, Qarabağa gəlib separatçılığı dəstəkləyən Ruben Vardanyan da yaxın dostudur. Şəkilləri var, ondan mükafat alıb həm maddi, həm digər formalarda. Yəni, adam bir mənalı şəkildə ermənipərəst mövqe göstərir və bunu da gizlətmir. O baxımdan USAID-i Azərbaycana, belə deyək ki, neytral münasibət göstərədə bilməz. Onu da bildirək ki, USAID təqribən 27 milyard dollar məbləğində büdcəyə malik olmaqla dünyanın ən böyük dırnaqarası yardım təşkilatıdır.
Öz fəaliyyətini vətəndaş cəmiyyətlərinin inkişafına töhfə vermək adı altında pərdələyən bu təşkilat təkcə ilə 2023-2025-ci illər üzrə müxtəlif ölkələrə 9 milyard dollardan çox büdcə ayırıb. Bir müddət öncə açıqlanan dırnaqarası demokratiya doktrinası çərçivəsində bu vəsaitin müxtəlif ölkələrdə çevriliş planlarının reallaşdırılmasına yönəldiləcəyi qətiyyən şübhə doğurmur. Göründüyü kimi Amerika Birləşmiş Ştatları yaratdığı çoxsaylı donor institutlar, yardım fondları vasitəsilə maliyyə yardımı adı altında Cənubi Qafqazda xaos üçün münbit şərait yaratmaq səylərini bu gün də davam etdirir. Pərvin Muradzadə, Mələyin Qlablı, Samuray Əlizadə, Samir Göylərli, ATV Xəbər. Bir qədər əvvəl də qeyd etdiyimiz kimi, Prezident İlham Əliyev Mərkəzi Asiya ölkələrinin iqtisadiyyatları üçün BMT-nin xüsusi proqramı SPEKA həftəsi çərçivəsində Azərbaycanın xüsusi təşəbbüsü ilə keçirilən SPEKA ölkələrinin sərgisi Dayanıqlı İnkişaf üçün Regional Əməkdaşlıq adlı sərginin açılışında iştirak edib. Paytaxt Bakı Mərkəzi Asiya ölkələrinin iqtisadiyyatları üçün BMT-nin xüsusi proqramı SPEKA həftəsinə ev sahibliyi edir. Proqrama üzv dövlətlər Azərbaycan, Qazaxıstan, Tacikistan, Qırğızistan, Türkmənistan, Özbəkistan və Əfqanistandır. 1998-ci ildə yaradılan proqrama Azərbaycan 2002-ci ildə qoşulub və birliyin fəal üzvlərindəndir. Proqramın məqsədi üzv dövlətlər arasında əməkdaşlığın inkişafı və dünya iqtisadiyyatının inteqrasiyasının dəstəklənməsidir. SPEKA-nın yaradılmasının 25 illiyi münasibətilə təşkil olunan sərgi Azərbaycanın xüsusi təşəbbüsü ilə keçirilir. Prezident İlham Əliyevə məlumat verildi ki, Bakı Expo mərkəzinin 4000 kvadrat metrlik sahəsini əhatə edən sərgidə ancaq SPEKA ölkələrinin dövlət müəssisələrinin və özəl şirkətlərinin məhsulları nümayiş olunur. Bütün stendlər Azərbaycan tərəfindən vahid dizayn formatında quraşdırılıb. Prezident İlham Əliyev Azərxalçı Açıq Səhmdar Cəmiyyəti tərəfindən hazırlanan Bizi Birləşdirən Dəyər İnstallyasiyasının üzərindəki ağ örtüyü götürməklə sərginin rəsmi açılışını etdi. Bu installyasiya SPEKA ölkələrinin əməkdaşlıq əlaqələrini əks etdirir. Sərginin Azərbaycan Milli Stendinin mərkəzində 33 yerli şirkətin Made in Azərbaycan markası ilə istehsal olunan məhsulları nümayiş etdirilir. Sərgidə Müdafiə Sənayesi Nazirliyinin müəssisələrində istehsal olunan müxtəlif növ atıcı silahlar, yaxın məsafəli döyüş vasitələri, mina atanlar, müxtəlif çaplı döyüş sursatları, pilotsuz uçuş aparatları və s. olmaqla 88 adda müdafiə təyinatlı məmulat nümayiş etdirilir. Əvvəlki sərgilərdən fərqli olaraq bu sərgidə ilk dəfə yeni yaradılan AH-12.7 iri çaplı Plumiotta təqdim olunur. Sərginin iqtisadi inkişaf blokunda ölkəmizin zəngin iqtisadi resursları, dayanıqlı və inklüziv inkişaf modeli, rəqəmsal iqtisadiyyatın inkişaf istiqamətində görülən işlər, iqtisadi ticari əlaqələrə dair məlumatlar əksini tapıb. Stenddə ölkəmizin iqtisadi inkişaf göstəricilərindən bəhs edən video çarxda nümayiş olunur. Sənaye blokunda isə ölkədə aparılan uğurlu sənayeləşmə siyasəti nəticəsində əldə olunan maliyyətlər, qeyri-neft sənayesinin dinamik inkişafı barədə məlumatlar əks olunub. Diqqətə çatdırılıb ki, 2002-2023-cü illərdə ölkədə 4095 sənaye müəssisəsi yaradılıb. 2002-ci ildə sənayedə istehsal həcmi 1,6 milyard dollar olduğu halda 2022-ci ildə bu rəqəm 10,4 milyard dollara çatıb. Sərgidə işğaldan azad edilən ərazilərə böyük qayıdışa dair birinci dövlət proqramının icrası istiqamətində görülən işlər, ərazilərin bərpası, milli iqtisadiyyata sürətli inteqrasiya, dayanıqlı inkişafın təmin olunması, ən müasir infrastrukturun qurulması, mədəni tarixi abidələrin bərpası və layiqli yaşayış şəraitinin yaradılması istiqamətində həyata keçirilən geniş miqyaslı tədbirlərdən bəhs edilir. 2021-2023-cü illər ərzində 10 min kvadrat kilometrdən çox ərazidə bərpa quruculuq işlərinin həyata keçirilməsinə dövlət büdcəsindən 7 milyard dollar vəsait ayrılıb. Ümummilli lider Heydər Əliyevə həsr edilən xüsusi stenddə isə Ulu Öndərin həyat və yaradıcılığından bəhs edən 11 kitabın nüsxəsi və markalar təqdim edilib. Ümummilli liderin anadan olmasının 100-cü ildə münasibəti ilə istehsal edilən 100 il və onun fövqündə bir irs adlı qızıl sikkədə nümayiş olunur. Prezident İlham Əliyev SPEKA-nın digər üzv dövlətlərinin Qazaxıstan, Qırğızistan, Tacikistan, Türkmənistan və Özbəkistanın stendləri ilə tanış olub. Stendlərdə üzv ölkələrdə istehsal olunan məhsullar nümayiş etdirilir. Biz öz torpaqlarımızda tarixi ədaləti bərpa etmişik, artıq Qarabağda yeni həyat başlayır.
Keçmiş məcburi köçkünlər mərhələli şəkildə doğma yurtlarına qovuşur. Yenidən qurulan Laçın şəhərinə keçmiş məcburi köçkünlərin qayıdışı davam edir. Bugün növbəti köç karvanı paytaxtın Qaradağ rayonundakı Qobu Park 3 yaşayış kompleksindən yola salınıb. 30 ildə gözləriylə çəkdikləri yolların yolçusu oldular bugün. Bu yollar Laçınlı sabahlara aparacaq onları. Artıq nə həkərə ağlayıb çağlayacaq, nə də Laçın adı çəkiləndə ürəyi vətənlə döyünən Laçınlılar köks ötürəcək. Bugün də növbəti 81 nəfərdən ibarət 21 ailənin yurd niskilinə, vətən həsrətinə son qoyuldu. Çox gözəl bir hissi, çox sevinirik, şükür bugünə ki. İndi sevinə-sevinə öz evimizə qayıdırıq, öz vətənimizə qayıdırıq. Laçında böyümüşəm, 34 yaşımda çıxmışam. Özüm də birinci Qarabağ müharibəsi iştirakçısıyam. Gedirik yaşamağa da. Gözəl tikiflər, çox, super. Hər şey öz qaydasında. Su var, qaz var, işıq var. Sevinç, hüzün, həsrət və digər müxtəlif hisslər bir-birinə qarışıb. Çünki bu günü həsrətlə gözləyənlərdən bəziləri artıq həyatda yoxdur. Valideynləri ilə birgə bu torpaqları tərk edən ailələrdən bəzisi indi onlarsız geri qayıdır. Sevinç, kədər, hamısı qarışıb bir-birinə. O uşaqlığının keçdiyi torpaqları yenidən görmək, o böyüyə bilmədiyi evi yenidən görmək. Hamısı qəribə hisslər yaradır insandır. Bu günə görə şəhidlərimizə borcluyuq əlbəttə ki, Allah şəhidlərimizə rəhmət eləsin. Tarixdə hələ indiyə qədər görünmüyüb belə şey. Bir dövlət, başqa bir dövlətin 20% torpağını işğal edəyə, 28 il onu işğal altında saxlaya, 28 ildən sonra o torpaqlar qayda. Bu dünyada yer üzündə görünməmiş bir işdir. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə can sağlığı versin. Bundan gözəl hissi yoxdur. Doğrudan da böyük qələbədir, Laçına qayıdış. Həmişə deyirim ki, ümumiyyətlə, Laçın təbiətinə görə doğrudan Azərbaycanın ən gözəl yerlərindən biridir. Laçını gözəlləşdirən Laçınlılar olacaq. Doğrudan da Laçın cəmiyyəti çox qonaqpərvər, şükürlər olsun ki, öz evlərində, öz eşiklərində qonaq qəbul edə biləcəklər. Qaradağ rayonundan yola salınan növbəti köç karvanı artıq Laçın şəhərinə çatıb. Yeni köçürülən ailələrə mənzillərin açarları təqdim olunub. Qeyd edək ki, köçürülən ailələr Laçın şəhərində vaxtı ilə yaşadıqları, işğala son qoyulduqdan sonra dövlət başçısının göstərişi əsasında bərpa edilən və ya yenidən tikilən evlərdə məskunlaşacaqlar. Bundan da Laçın şəhərində 346 ailənin, yəni 1326 nəfərin daimi məskunlaşması təmin edilib. Sənan Bəhrəmli, Pərviz Əliyev, ATV Xəbər. Şabranda Dəvəçi kəndində təkər təmiri sexində bədbəxt hadisə baş verib. Sexdə işləyən 24 yaşlı Rəfail Əzimov Şaqman markalı avtomobilin təkərinə hava doldurarkən təkər partlayıb. Nəticədə o aldığı xəsarətdən hadisə yerində dünyasında əşib. Faktla bağlı Şabran rayon prokurorluğunda araşdırma aparılır. Şaqman maşının təkəri, yəni onlarda kamer olmur. Vəziyyət elə alınıb ki, demək, bilmək olmur, təkər çürük olur və yaxud da ki, yararsız olur, nəsə olub, hazırlayıb həmin təkəri birdən-birə partlayış. O işlə məşğul olmayıb, sadəcə böyük qardaşına köməyə gedib. Lənkəran rayonu Hirkan qəsəbəsi ərazisində ölümünə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Avtomobillə motosiklet toqquşub. Qəza nəticəsində Zahir Həsənli və Cümşüd Faiqzadə ağır xəsarətlər alıb, yaralılar rayon mərkəzi xəstəxanasına çatdırılıb. Lakin Cümşüd Faiqzadə aldığı xəsarətlərdən yolda dünyasını dəyişib. Qəzanın baş vermə səbəbləri araşdırılır. Daxili İşlər Nazirliyi vətəndaşlara xəbərdarlıq edib. Kiber dələduzların qurbanına çevrilməmək üçün tanımadığınız şəxsdən gələn şübhəli mesajları və linkləri açmayın. Hədiyyə qazandığınız kimi gələn mesajlara inanmayın. Bütün hesablarınız üçün eyni paroldan istifadə etməyin. Şəxsi və bank kartı ilə bağlı informasiyalarınızı heç kimdən bölüşməyin. Açıq mənbələrdə şəxsi məlumatlarınızı yaymayın. Əks halda dələduzların qurbanı ola bilərsiniz deyə xəbərdarlıqda qeyd olunur. Azərbaycan polisi daim asayişin keşiyindədir. Təhlükəsizliyimizi təmin edən, ictimai asayişin qorunmasında əvəzsiz xidmətləri olan polislər gecə-gündüz demədən işlərini yüksək peşəkarlıqla yerinə yetirir.
Azərbaycan polisi ölkədə ictimai sayışın qorunmasında, təhlükəsizliyin təmin olunmasında, cinayətkarlığa qarşı mübarizədə, xüsusi əməliyyatlarda daim yüksək peşəkarlıq nümayiş etdirib. Mövsüm fərqi olmadan, günəşli, yağışlı, hətta qarlı havalarda belə yolları nizamlayan, hərəkət iştirakçılarının təhlükəsizliyini təmin edən yol polislərinin də əməyi danılmazdır. İstər Respublika əhəmiyyətli, istərsə də paytaxt ərazisindəki avtomobil yollarında keçirilən reydlər zamanı polislərin sayıqlığı nəticəsində çox sayda faciənin qarşısı alınıb. Bəzən avtobus sürücüləri, sərnişin daşıma fəaliyyətində məşğul olan bir nəqliyyat vasitəsinin sürücüsünün narkotik vasitənin təsiri altında avtomobili idarə etməsi böyük bir faciə ilə nəticələnə bilərdi ki, əməkdaşlarımız tərəfindən belə bir faciələrin baş verməməsinin qarşısı alınır. Həyatda sağ və salamat qalmağın bir yolu da yol hərəkəti qaydalarına ciddi riayət etməkdir və yol hərəkəti iştirakçılarının üzərlərinə də böyük vəzifələr düşür. Mən qeyd etmək istərdim ki, polis vətəndaş həmrəyliyi nümayiş etdirildiyi halda təbii ki, yollarda da yol nəqliyyat hadisələrinin sayının azalmasına şahid ola bilərik. Yeri gəlmişkən, bu ilin 9 ay ərzində 824 sərxoş halda və narkotik vasitələrin təsiri altında avtomobil idarə edən sürücülərə qarşı inzibati tənbih tədbirləri həyata keçirilib. Yol polislərinin ən ümdə vəzifəsi və məqsədi hərəkət iştirakçılarının mənzil başına rahat, təhlükəsiz çatmasıdır. Bir hərəkət iştirakçısının səhvi bəzən digərlərinin həyatı bahasına başa gəlir. Unutmayaq ki, hər şey bizdən başlayır. Biz nümunəvi olsaq, yollarda yaranan negatif halların da sayı azalar. Şəlalə Qaşırnova, Sənan Kərimli, ATV Xəbər. Altı kəndi birləşdirən Talabı Qışlaq, Talabı Töhmər avtomobil yolu Qubada ən çətin keçilən yollardan sakinlər deyir ki, sonuncu dəfə 10 illiklər əvvəl təmir edilən yolda indi hərəkət son dərəcə çətindir. Altı kəndin ortaq problemi olan yol nəhayət nə vaxt abadlaşacaq? Əməkdaşımız Cəfər Talıb bu suala cavab axtarıb. Qubada 6 kəndi birləşdirən avtomobil yolunun əsaslı təmirə ehtiyacı var. 23 kilometrlik Talabı Qışlaq, Talabı, Töhmər avtomobil yolunun müəyyən hissələri illər öncə asfaltlansa da, hazırda yolda hərəkət çətinləşib. Cağacıq, Küçeyi və Xaroşa kəndlərindən keçən yoldan 5000 nəfərdən çox əhali istifadə edir. Sakinlər bildirir ki, yayda toz duman, qışda palçıqlı gölməçələr gediş-gəlişə mani olur. Yolda hərəkət edən nəqliyyat vasitələri tez-tez sıradan çıxır. Sovet hökumət dövründə asfaltdan düşdü, havalı, ara sıra hissələri balı, təmir edildi, olmayıb. Dözmür maşınlar, dözmür. Bərbat bu yollar. Ən azda yolumuz asfalt olsa yaxşı olur. Qışda palçıqlı, yayda ki toz duman. Bərbat üstündür də, maşınlar dağılır. Gündüz solamik, solamik yerdən. Mən maşın sürmək olmur. Binlərlə insan bu 6-7 kənd, uzunsuz 6-7 kənd var burada. Onlar hamısı əziyyət çəkirlər. Buxarı kəndlərdə ümumiyyətlə çətindir. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyindən bildirildi ki, Talabı Qışlaq, Talabı Töhmər avtomobil yolunun inşası dövlət proqramına salınıb. Proqram çərçivəsində maliyyə vəsaitinin ayrılması gözlənilir. Ayrılan kimi Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi tərəfindən həmin yolun əsas şəkildə yenidən qurulması icra olunacaq. Konkret vaxta gəlincə Anar Nəcəfli bunu dəqiq deməyin hələ ki mümkünsüz olduğunu dedi. Cəfər Talıb, Səadət Ayazqızı, Sərxan Mirzəyev, Şəlalə Qaşırınova, ATV Xəbər, Quba. Son vaxtlar ölkədə qızılca xəstəliyinə yoluxma halları artıb, əsasən də uşaqlar arasında bu xəstəliyə daha çox rast gəlinir. Virusun sürətlə yayılması nə ilə bağlıdır? Əməkdaşımız Əkbər Əlizadənin reportajı bu barədədir. Ölkəmizdə uşaqlar arasında qızılca xəstəliyi kəskin yayılmağa başlayıb. Bu xəstəliyi ağır formada keçirən uşaqlar müxtəlif bölgələrdən Bakı şəhərinə gətirilib. Digər viruslar kimi bu xəstəlikdən də qorunma yolu peyvənddir. Ancaq paytaxt və bölgələrdə apardığımız sorğu zamanı məlum olur ki, valideynlərin heç də hamısı övladını peyvənd etdirməyin tərəfdarı deyil. Qonşularda eşidirəm, deyəndə soruşuram ki, niyə elətdirmisiniz? Deyir, qorxuruq, uşağa pis təsir eləyər. Lazımsa elətdirmək lazımdır. Bəzilə olur ki, getmirlər, elətdirmirlər, qorxurlar. Uşağı qızılcaya qarşı peyvənd eləmisiniz? Xeyr. Niyə eləməmisiniz? Məsləhət görmədilər. Gələcəkdə eləmək fikriniz var mı? Var. İndiki hal-hazır ki, duruma görə eləmək istəyirik. Qızdırma verir, nə bilim, hal dəyişikliyi olur uşağın. Təhlükəli deyirlər, ona görə adam da biraz qorxur. Qızılca xəstəliyi ümumi kataral əlamətlərlə başlayır. İlkin etapda, yəni burun tutqunluğu, temperatur ola bilər, yuxarı tənəfüs yollarının kataral əlamətləri ola bilər, öskürək ola bilər. Bundan sonra da səpkilər, uşaqları, uşaq müəssisələrinə apararlarsa, onda o xəstəliyin yayılma ehtimalı çoxalır.
Tibbi Ərazi Bölmələrini İdarə Etmə Birliyinin infeksiyonisti Ayten Ziyadova deyir ki, pandemiya dövründə uşaqların poliklinikalara cəlb edilərək qızılca əleyhinə peyvənd vurulmasında müəyyən çətinliklər yarandı. Bu səbəbdən bu xəstəliyi son vaxtlar daha da genişlənməyə başlayıb. Təkcə bu Azərbaycana deyil, dünyanın bir çox ölkələrində də bu hal müşahidə edilir. Səbəb isə hansı ki pandemiya dönəmində bəzi uşaqların peyvənddən yayılması və ya da ki gecikdirilmiş peyvəndlərlə əlaqədar bu halı öncədən proqnozlaşdırılmışdır. Bir uşağın 60 uşağı yoluxdurma riski var. Hava damcı ilə yoluxucu xəstəliyi olduğu üçün maskadan istifadə olunması, qapalı məkanlardan uzaqdılması və əllərin yuyulması çox vacibdir. Səhiyyə Nazirliyindən isə bildirildi ki, ölkəmizin bəzi bölgələrində qızılca virusuna tək-tək yoluxma halları müşahidə edilib. Yoluxucu xəstəliyi əsasən peyvənd olunmayan uşaqlar arasında qeydə alınıb. Bununla əlaqədar olaraq xəstəlik ocaqlarında əks epidemik tədbirlər aparılıb, qızılca peyvəndindən kənarda qalan uşaqlar qızılca parotit məxməri əleyhinə peyvəndə cəlb olunurlar. Elm və Təhsil Nazirliyindən isə qeyd edildi ki, məktəblərdə yoluxma halı artarsa, sadəcə qızılcağı yoluxan şagirdlərin oxuduğu siniflər bağlanacaq və onlayn dərsləri keçiriləcək. Əkbər Əlizadə, Mirəsul Cəfərov, Hacı Ömər İsayev, Samir Cəbiyev, Məhəmməd Hacızadə, ATV Xəbər. Prezident İlham Əliyevin dekolonizasiya, qadınların gücləndirilməsi və inkişafı mövzusunda beynəlxalq konfransın iştirakçılarına ünvanladığı müraciətdə və Bakıda İraq prezidenti Əbdüllətif Cəmal Rəşidlə mətbuata birgə bəyanatında səsləndirdiyi fikirlər dünya mediasında geniş işıqlandırılıb. Avropanın nüfuzlu kütləvi informasiya vasitələrinin yaydığı materiallarda Azərbaycan prezidentinin fikirlərinə istinadla Fransanın Cənubi Qafqazda sabitliyi pozduğu separatizm meyillərini və separatçıları dəstəklədiyi qeyd olunur. Fransanın Ermənistanı silahlandırmaqla militarist siyasət həyata keçirməsi, revanşist qüvvələri təşviq etməsi, regionda yeni müharibələrin başlaması üçün zəmin hazırlaması ilə bağlı Prezident İlham Əliyevin fikirləri dünya mediasının gündəmini zəbt edib. Yazılarda Azərbaycan Prezidentinin Fransanın BMT Təhlükəsizlik Şurasının daimi üzvü statusundan öz qərəzli qeyri-obyektiv siyasətini yürütmək üçün su istifadə etdiyi, müxtəlif regionlarda geosiyasi intriqalarla məşğul olduğu, qərb təşkilatlarını digər dövlətlərə qarşı təzyiq vasitəsi kimi istifadə etməyə cəhdləri ilə bağlı fikirləri qabardılıb. Ölkə başçısının Fransanın amansız kolonializm cinayətlərini ifşa edən statları Bosniya və Hersegovinanın Slobodna Bosna portalında, Türkiyənin Anadolu agentliyi Nigeriyanın The Eagle One, Ugandanın Monitor, Hindistanın First Post, Times of India, Singapurun Channel News Asia kimi media qurumlarında yayımlanıb. Gürcüstanın nüfuzlu xəbər portalları da Azərbaycan prezidentinin Fransanın neokolonializm siyasəti ilə bağlı fikirlərini Azərbaycan, Rus və Gürcü dillərində silsilə materiallarla yayıb. Ölkə başçısının fikirlərinə istinadla yayılan materiallarda Fransanın Cənubi Qafqaz regionunda yeni müharibələr üçün zəmin hazırlaması, müstəmləkəçilik siyasətindən əl çəkə bilmədiyi, Avropadan kənarda yaşayan xalqların hüquqlarına və istəklərinə hörmətlə yanaşmadığı qeyd olunur. Ukraynanın Interfax Ukrayna, Evropeyskaya Pravda, First News və digər informasiya agentlikləri xəbər portallarında dərc olunan məqalələrdə də Prezident İlham Əliyevin Ermənistanla aparılan danışıqlarla yanaşı Fransanın neokolonializm siyasəti barədə fikirlərinə geniş yer verilib. Azərbaycanın regionda sülh istəyinə dair çağırışları da yer alıb. Məqalələrdə Azərbaycan prezidentinin fikirlərinə istinadla qeyd olunur ki, Fransa Cənubi Qafqazda çox destruktiv rol oynayır. Əslində, indi Ermənistan Fransa hökumətinin marionetinə çevrilib və bu regional sabitliyə ciddi təhlükə ola bilər. Azərbaycana müharibə lazım deyil, Azərbaycan öz ərazisində vuruşub və ədaləti, beynəlxalq hüququ bərqərar edib. Lakin Ermənistan hökuməti və siyasi dairələri qisas haqqında düşünür. İraq, Misir, Səudiyyə Ərəbistanı, Birləşmiş Ərəb Əmirliklərinin rəsmi agentlik və qəzetlərində yayımlanan məqalələrdə Azərbaycan prezidentinin fikirləri əsasında Ərəb ölkələri ictimaiyyətinin diqqətinə çatdırılıb ki, Fransa hökumətindən gələn yanlış mesajlar Ermənistan hökuməti və ictimai rəyində onların Azərbaycana qarşı növbəti hərbi təcavüzə başlaya biləcəyi ilə bağlı illüziya yaradır. Materiallarda vurğulanır ki, Prezident İlham Əliyev Ermənistanı öz gələcəyini qanlı müstəmləkə keçmişinə malik olan ölkələrin ambisiyaları üzərindən deyil, öz milli maraqlarını əsasən planlaşdırmağa çağırıb. Məleyh İnqilablı, ATV Xəbər. Ermənistan regional və iqtisadi kommunikasiyaların açılmasında maraqlıdır. Ermənistan prezidenti Vaqın Kaçatryan İrəvanda İraqlı həmkarı Əbdüllətif Cəmal Rəşidlə birgə mətbuat konfransında belə deyib, bildirib ki, Ermənistan bu kommunikasiyaları tez bir zamanda açmağa hazırdır. Ermənistan prezidenti əmin edib ki, kommunikasiyaların açılması bölgədə sülh və sabitliyin tez bir zamanda bərqərar olmasına kömək edəcək.
Ermənistan Xarici İşlər Naziri Ararat Mirzayan Belarus'ta keçiriləcək kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının sammitində iştirak etməyəcək. Ermənistan Xarici İşlər Nazirliyinin məlumatında qeyd olunur ki, bugün Mirzayanla Belaruslu həmkarı Sergey Alinik arasında telefon danışığı olub. Söhbət zamanı Mirzayan sabah Minskdə keçiriləcək Xarici İşlər, Müdafiə Nazirlikləri və Təşkilatın Təhlükəsizlik Şurası katibləri şuralarının birgə iclasında iştirak edə bilməyəcəyini vurğulayıb. Artıq Rusiya Ermənistan rəsmilərinin təşkilatın iclaslarında iştirak etməməklə bağlı qərarına münasibət bildirib. Rusiya prezidenti mətbuat katibi Dmitri Peskov bildirib ki, Kreml Ermənistanın sammitdə iştirak etməyəcəyinə təəssüflənir və İrəvanın təşkilat çərçivəsində fəaliyyətini davam etdirəcəyini ümid edir. Ermənistanın təşkilatın Minskdə keçiriləcək sammitində iştirak etməməklə bağlı qərarı təəssüf doğurur. Bu bəyanatı isə Rusiyanın Xarici İşlər Nazirliyi verib. Qurumun rəsmi nümayəndəsi Mariya Zaxarova həftəlik brifinqdə bildirib ki, Moskva bu qərarın erməni xalqının uzun müddətli maraqlarına və dost ölkənin təhlükəsizliyinin və sabitliyinin möhkəmləndirilməsinə töhfə verəcəyini hesab etmir. Zaxarova Fransanın Ermənistana satdığı hərbi sursatlar barədə də danışıb və onları yararsız adlandırıb. Франция продала Еревану настоящий неликвид. Paris İrəvana qeyri-likvid hərbi texnika satıb. Fransa Westchens rehli maşınlarını başqa istiqamətlərdə sata bilmədiyi üçün İrəvana göndərib. Ermənistana həmin texnikanın tədarük edilməsinin ölkənin təhlükəsizliyinin təmin olunmasına fayda verəcəyi ilə bağlı arqumentlər səsləndirmək sadəlövh görünür. Həmin zirehli texnika real döyüş şəraitində çox aşağı effektivlik nümayiş etdirib. Həmas təşkilatı ilə İsrail hakimiyyəti arasında əsir mübadiləsinə dair əldə olunan razılaşmanın detalları məlum olub. Qeyd olunur ki, Qətər və Misirin vasitəçiliyi ilə baş tutacaq mübadilədə Həmas 50 İsrailini azad edəcək. Onların əksəriyyəti 19 yaşa dək olan uşaq və yeniyetmələr, ikili vətəndaşlığı olan şəxslər olacaq. Əvəzində Təl-Əviv hər İsrailliyə görə 3 fələstinlini azad edəcək. İsrailin də sərbəst buraxacağı şəxslərin əksəriyyəti uşaq, yeniyetmə və qadınlar olacaq. Bütün bu proses üçün 4 günlük atəşkəs elan olunacaq. İsrailin baş naziri dəftərxanası məlumatına görə hər əlavə 10 girova görə hərbi əməliyyatlar daha bir gün uzadıla bilər. Bundan başqa, İsrail Misirdən gündəlik olaraq Qəzzəyə humanitar yardım aparan 300 ədək yük maşınının anklava keçməsinə, o cümlədən daha çox yanacaq gətirilməsinə icazə verəcək. Razılaşma noyabrın 23-ü, yəni sabah saat 10-da qüvvəyə minir. İstənilən halda Qəzzədə atəşkəs müvəqqəti olacaq. İsrailin baş naziri Benyamin Netanyahu bildirib ki, müvəqqəti atəşkəs əldə olunsa belə Həmasla müharibə davam etdiriləcək. Müharibədə bütün məqsədlərə çatana dək davam edəcək. Biz Həması məhv edəcəyik, uğurlananların hamısını geri qaytaracaq və Qəzzada İsrail üçün heç bir təhlükə qalmamasını təmin edəcəyik, deyə Netanyahu qeyd edib. Bu arada məlum olub ki, 46 gündür intensiv hücuma məruz qalan Qəzza zolağında həlak olan fələstinlilərin sayı 14.900-ə çatıb. Fələstin hökumətinin Qəzzadakı ofisinin məlumatına görə ölənlərin 5.840-ı uşaq, 3.920-si qadındır. Həmas hərəkatı da Qəzzada quru əməliyyatları keçirilən İsrail ordusuna ağır zərbələr vurduğunu bəyan edir və bununla bağlı görüntülər paylaşır. İsraildə nazirlər yalan detektoru ilə sınaqdan keçiriləcək. Bildirilir ki, artıq bununla bağlı qanun layihəsi hazırlanır. Qərarda məqsəd İsrail Baş Nazirlik Ofisinin kabinet iclaslarında müzakirə edilən təhlükəsizlik məsələlərinin kənara sızmasının qarşısını almaqdır. Bununla bağlı İsrail Dövlət Televiziyası video sujet yayımlayıb. Məlumata görə Baş Nazir Benyamin Netanyahu yalan detektoru məsələsinə ölkənin Daxili Kəşfiyyat İdarəsi Shin Bet-in məsul olması ilə bağlı göstəriş verib. Lakin Shin Bet bununla bağlı tərəddüd ifadə edib. Qanun layihəsinə əsasən hökumətin hüquq müşaviri, təhlükəsizlik orqanlarının rəhbərləri və vəzifəli şəxslər də daxil olmaqla Nazirlər Kabinetinin iclaslarına qatılan hər kəs bu testdən keçməlidir. Bəzi mənbələr Netanyahunun bədənindəki kardiostimulyator səbəbi ilə bu testdən azad edilməsinin mümkünlüyünü qeyd edir. Ölkəmizə qayıdırıq. Neftçalada Xəzər dənizində endemik olan və uzun illər qırmızı kitabda yer alan Xəzər qızıl balığı körpələri təbii su hövzəsinə buraxılıb. Bu, son 30 ildə ölkədə baş verən nadir hadisələrdəndir. Neftçalanın Yenikənd kəndində ilk dəfə olaraq
diri çəkisi 200 qram olan 300 ədəd Xəzər qızıl balığı körpələrinin su hövzəsinə buraxılmasında məqsəd son dövrdə kəskin azalması müşahidə edilən bu növün çoxaldılması və Azərbaycanın balıq təsərrüfatında sənaye məhsuldarlığını təmin etməkdir. Qeyd edək ki, dənizə buraxılan balıqlar Qəbələ rayonunda yetişdirilərək damazlıq təsərrüfatına gətirilib. Bu tədbir biomüxtəlifliyin gücləndirilməsi və Xəzər regionunun nadir təbii ehtiyatlarının qorunması istiqamətində mühüm addımdır. 2020 года мы разработали программу по 2020-ci ildən biz Xəzər qızıl balığının istehsalı və sənaye heyvandarlığının imkanlarının araşdırılması ilə bağlı proqram tərtib eləyirik. Hazırda 2000 balıq növümüz var. Dünya tarixində bu ilk dəfədir. Biz suya sadəcə 300 ədəd körpə balıq yox, həm də böyütdüyümüz balıqları buraxırıq. Məqsəd isə onların uzun ömürlü olmalarını təmin etməkdir. Azərbaycan sərgidə ölkə iqtisadiyyatını nümayiş etdirən milli stendlə təmsil olunur. SPEK həftəsi çərçivəsində sərgidə iştirak edən ölkələrin son texnoloji məhsulları da nümayiş olunur. İqtisadiyyat Nazirinin müavini Sahib Məhmədov Azərbaycanın xüsusi təşəbbüsü ilə keçirilən SPEK ölkələrinin sərgisi dayanıqlı inkişaf üçün regional əməkdaşlıq sərgisinin əhəmiyyətindən danışarkən belə deyib. Sərgidə Azərbaycanda yeni istehsal olunan və ilk dəfə iri çaplı plyumyot da nümayiş olunur. Sərginin açıq sahəsində iştirakçı ölkələr tərəfindən nəqliyyat vasitələri, sənaye, kənd təsərrüfatı, müdafiə sənayesi, energetika və digər sahələrə aid avadanlıqlar və ağır texnikalar nümayiş olunur. Bu piyada əleyhinə olan pulemyotdur, amma bu pulemyotun bir çox üstün cəhətləri var. O, 3 ayaq üzərindədir, yüngüldür, 360 dərəcə bucaq altını fırlana bilir və 75 dərəcəyə qədər lüləni qaldıra bilir. Bu da ona imkan verəcək ki, xüsusi təyinatlılar dağ ətəyi, dağ şəraitində aşağıdan yuxarı istiqamətdə lazım olan ateşləri aça biləcəklər. Bundan başqa gələcəkdə bu pulemyot həm də aviasiya vasitələri də məhv etməkdə istifadə oluna bilər. Bu cür sərgilərin keçirilməsi ilk növbədə SPEK üzv ölkələr arasında əməkdaşlığa öz töhfəsini verəcəkdir. Eyni zamanda bu ölkələrdən olan iş adamlar arasında əməkdaşlığın daha da genişləndirilməsinə töhfə verəcəkdir. Onu da qeyd edim ki, sərgi çərçivəsində 24 noyabr tarixində SPEK üzv ölkələrinin iş adamları arasında B2B biznes görüş keçiriləcəkdir. Təxminə və zaur ad günü ölsəm bağışda. Həm ziyarət, həm ticarət. Bu siyahını kifayət qədər uzatmaq olar. Hər baxanda yeni bir çalar kəşf etdiyimiz, ağladığımız, güldüyümüz, düşündüyümüz, izlədikcə uşaqlığımızı, gəncliyimizi xatırladığımız ölməz ekran əsərləri. Bu filmlərdə kadr arxasında qalan qəhrəmanın imzası var. Kinorejissor Rasim Ocağov. Bugün xalq artistinin doğum günüdür. 90 yaşında həyatda olmasa da çəkdiyi filmlərlə əbədi yaşarlıq qazanan görkəmli rejissoru ehtiramla yad edirik. Kamera arxasından rejissor Rasim Ocağovun göstərişi ilə çəkilişinə başlanılan filmlər kino tariximizin fonduna qızıl hərflərlə yazılıb. Artıq uzun müddətdir ki, bu səs kino meydançalarından eşidilməsə də, Rasim Ocağovun filmləri mövzu və ekran işi baxımından bugün də aktualdır. Yad edilir və çox sevilir. Efallı, heç mənim ağlım yoxdur. Hara gedirəm, kimlə gedirəm? Nədir, yoxsa peşman olmasan? Peşman olmasan da sözdür. Heç bilmirəm, sənə nəyə vallanmışam. Gözəlliyin yox, savadın yox. Özündə xuliqan. Rasim Mirqasımoğlu Ocaqov 1933-cü ildə Şəkidən adan olub. Lap uşaqlıqdan incəsənətə maraq göstərib və ilk dəfə operator olaraq işə başlayıb. Daha sonra isə rejissor kimi fəaliyyətini davam etdirib. Daim xüsusi istedadı ilə seçilən böyük rejissor, seçdiyi aktyor və aktrisaların potensial gücünü ortaya çıxarmağı bacarıb və sənət meyarları baxımından çox yüksəkdə duran ekran əsərləri yarada bilib. Məni bir aktyor kimi kəşf edən, məni bir aktyor kimi yaradan məhz Rasim Ocağov olub. Mən onun filmləri ilə tanınmışam, onun filmləri ilə tamaşaçı rəğbətini qazanmışam. Çəkiliş qutarandan sonra hansı epizodun soruşardın ki, Rasim müəllim necədir? Qaydardı ki, qaydasındadır. Bilmirdin, yaxşıdır, pisdir. Yəni, aktyoru necə deyərlər, istəmirdi ki, aktyor biraz özünə qürurlansın. Çəkdiyi filmlərin musiqisi ilə də tamaşaçının daim zövqünə oxşamağa çalışan Rasim Ocağov bir çox filmlərin musiqilərini məhz Emin Sabitoğlu'ya həvalə edib. Bəzən filmlərdə musiqinin dili ilə danışmağı bacaran rejissorun çəkdiyi həqiqi sənət nümunələri indi Azərbaycan kinematografiyasının qızıl fondunu bəziyir.
Çəkiliş meydançasında çox ciddi və tələbkar olaraq yad edilən rejissor aktyorlarından həmişə istədiyini almayana qədər əl çəkməz, onlardan mükəmməl iş tələb edərdi. Bəlkə də elə bu idi onu xüsusi və yadda qalan edən. Rəsim müəllimin o tələbkarlığı yalnız və yalnız peşəkarlıq çərçivəsində divarındaydı. Nadir hallarda görmüşəm ki, rejissor misal üçün artıq çox hazır gəlsin meydançıya. Rəsim müəllimin elə bir çəkiliş günü yox idi ki, hazırlıqsız gəl. O hər şey dəqiqəsinə kimi, saatına kimi, gününə kimi, kadrına kimi hər şey edirdi. Onu da tələb edirdi. Mən gərək bunu sənə deməyəydim. Amma mən səni deyəsən doğrudan da sevirəm. Özü də deyəsən lap ciddi. Biz də sizi çox sevirik, Rasim müəllim. Bugün cismən sizsiz 90 yaşınızı qeyd etsək də, yaratdığınız filmlər sizi hər zaman bizim qəlbimizdə yaşadacaq. Aytac Babayeva, Azər Nağıyev, ATV Xəbər. Az sonra evlərinizin qonağı olacaq Bir Qadın serialında həyəcanlı anlar yaşanacaq. Fərhad Aysunun hamilə olduğunu öyrənib uşağı qəbul edəcəkmi? Muxtarın ailəsi Nərgizlə Cavidin evlilik qərarını öyrənəndən sonra nələr olacaq? Aysunun hamiləliyindən xəbərsiz olan Vüqar Aysunu başqasına ərə verməyə qərar alır. Bu sürpriz qərardan sonra Vüqarın evində nələr baş verəcək? Yaşadığı həyatla barışmayan Afaq hansı addım atacaq? Bütün bunlar bir neçə dəqiqə sonra saat 21:30-da Bir Qadın serialında. Hələlik isə idman həvəskarları ekranlara yaxın əyləşə bilər. Nicat Babayev günün idman xəbərlərini çatdıracaq. Mən sizinlə sağolaşıram. Hər şey köylünüzcə olsun, salamat qalın.